Salam dostlar, bugün 6-cı gündür, normalda işləmədiyim gündür. Yaşadığım bölgədə çox güclü külək var, külək, yağış, dağılır buralar. Yaşadığım yerə yaxın iş çıxdı, hansı ki çox zapravkadır, kənardan çəkərəm indi. Əvvəlki videoda biraz mağazanın içini çəkə bilməmişdim. Deməli, zapravkada bütün sistem çöküb, nə Wi-Fi var, nə satış eləyə bilirlər. Nə heç nə, normalda bu kimi hadisələrdə hər bir yerin, bundan əvvəlki videoda dediyim kimi, backup interneti olur. Yəni burada da arxamda bilmirəm, göstərə biləcəm ya yox. Bu antenalı gördüyünüz ağ aparat backup internetidir. Digər internet isə, əslində burada 3 dənə var. Biri normal xətlə gələn internetdir, optik kabellə gələn. Birisi yuxarıdan antena ilə çəkilir, avadanlıq da oradadır. Oradan gələn internetdir, biri də budur. Bu backup internetdir. Digər ikisi isə daim aktiv şəkildə işləyir. Bunların hamısı çöküb. Çünki burada 3-4 dəfə işıqlar gedib gəlib küləyə görə. Bütün sistem çöküb. Nə satış eləyə bilirlər, nə zapravkaların özləri işləyir. O pamplarda belə deyil. Cəmat gəlib burada benzin vura bilmirlər. Heç nə işləmir, hər şey çöküb. Və gəlmişəm, artıq bir saatə yaxındır buradayım. Bunların hamısı çökmüşdür. İndi hal-hazırda bir 10 dəqiqə olar ki, bu internet gəlib, bir neçə dəfə söndürüb yandırandan sonra aktivləşib. Amma yenə də sistemlər tam olaraq işləmir. Çünki bu internetin özü də zəifdir. Həm də deyəsən, konfigurasiyada problem var idi. İndi mən də gözləyirəm, əsas internet düzəlsin. Bir də ki, telefondayam, telefonda xəttəyəm ki, bu satış, register deyirlər də, satış terminalları tam olaraq aktivləşsin. Çünki satış terminalları internetə bağlı olsa da tamam başqa bir şirkət nəzarət edir ona. Onlardan cavab gözləyirəm ki, terminalları işə salsınlar ki, cəmaat işini görə bilsin burada. Hələ ki, cavab gözləyirəm. Sizə də gəlişmələr olduqca video çəkəcəm. Bu da işləyir artıq. Bunlar hamısı sistem çökmüşdü. Alıcı da işləyir. Burada stordur. Hal-hazırda bütün sistem onlayndır. Mağazanın hər bir şeyi işləyir. Bu işə görə artıq 3-4 saatə yaxındır. Saatına 55 dollar verirdilər. Zaten həm ona görə götürdüm, həm də ki yaxın idi. Həm də ki emergency idi, çünki həmişə işlədiyim şirkətdir. Və bəzən təcili işləri olanda zəng edirlər ki, bəs götürə bilərsəm, mən də xahişlərini nəzər aldım, belə deyək, çalışdım. Və 4 saatı tamamlayacağım, 3 saat olub 4 saat yazacağım. Yəni, bu zaten özləri belə təklif edirlər, 4 saatin pulunu verirlər, 1 saat da olsa 4 saatı edirlər. Mən artıq burada 3 saatimi tamamlayıram demək olar ki. Və indi zəng edəcəm ki, hər şey onlayndır, sistem işləyir. Və çıxacam. Bu kimi videoları çəkməyə çalışacağam sizin üçün. Əgər videonu bəyəndirirsə, bəyənməyi və kanala abunə olmağı unutmayın. Əgər hər hansı bir sualınız varsa, hər hansı bir mövzu ilə bağlı nəsə məlumat öyrənmək istəyirsinizsə, rəylərə bildirin və bu tipli videoların davamı gəlmək üçün pozitiv şeylər yazın ki, mən də pozitiv enerji alım və davamlı videolar çəkim sizin üçün. Çox sağ olun, öpürəm.